Əvvəllər Qarabağda mövcud olan Ermənistanın yaratdığı qanunsuz işğalçı rejimin başçısı Arayik Arutunyanın Rusiyaya səfəri ilə bağlı məlumat yayılıb. Bu xəbəri Rusiya Ermənilər İttifaqının başçısı Ara Abramyan da təsdiq edib. İşğalçı rejimin dırnaqarası başçısının Moskvaya şəxsi səfəri Azərbaycanda hiddət doğurduğundan bir sıra ictimaiyyət nümayəndələri Rusiyanın Azərbaycandakı səfirliyinə müraciət ünvanlayıblar. Vətən müharibəsi dövründə ətraf rayonların bombardıman edilməsinin məsuliyyətini üzərinə götürən və əli günahsız insanların qanına batan qondarma rejimin rəhbəri. Buna görə də Azərbaycanın axtarışa verdiyi və cinayətkar elan etdiyi Arayik Arutunyanın Rusiyaya sərbəst şəkildə səfəri haqlı narahatlıq doğurur. Hesab olunur ki, Arutunyanın Moskvaya səfəri Azərbaycan-Rusiya münasibətlərinin ruhuna ziddir. Artıq buna son qoyulub. Cənab Prezident üçtərəfli saziş imzalanında dedi ki, Dağlıq Qarabağın statusu getdi, işini dağılacaq. Belə olan halda Rusiya onu hansı simada qəbul edir və kimlərlə görüşür və nə üçün onu həbs edib Azərbaycana təhvil vermir. Burada sülh məramlı qüvvələr də var Rusiyanın. Bu da onların da fəaliyyətinə zərbə vurur və onlar da məhz Moskvanın göstərişi ilə Arutunyanı bıraxırlar o erməni tərəfinə və Qarabağa qayıtmasına şərait yaradırlar. Onu göstərir ki, Rusiya öz sülh məramlı məqsədlərini güdmür, səmimi deyil və bir tərəfdən dovşana qaş deyir, o bir tərəfdən tazıya da tut deyir. Bu, Rusiyanın imicinə də xələl gətirir. Ona görə də Rusiya tərəfi düşünməlidir ki, o sülh məramlı missiyanı yerinə yetirir, yoxsa ermənilərə havadarlıq edir. Rusiyaya ünvanlanan sənədin altına imza atan ictimaiyyət nümayəndələrindən biri olan Yeni Müsavat Media Qrupun rəhbəri Rauf Arifoğlu hesab edir ki, rəsmi Moskva Arayik Arutunyanı Azərbaycana təhvil versə, öz imicini düzəldə bilər. Bərdədə bombalanmanı öz üzərinə götürüb, Gəncədə, Tərtərdə, hətta Şuşaya bomba atılması prosesinin, balistik raketlərin atılması cinayətlərini öz üzərinə götürüb, biz müraciət edirik ki, Rusiya buna müvafiq və qanunlar çərçivəsində, Azərbaycanla anlaşması çərçivəsində ölçü götürsün. Məhkəmə qarşısında qolları qandallı halda oturacaq bu canini növbəti dəfə Rusiya öz sinəsinə çəkməsin, öz himayəsini almasın. Bizim istədiyimiz bundan ibarətdir. Rusiya ilə Azərbaycan arasında bilirsiniz ki, hüquqi yardımlaşma haqqında anlayışlar imzalanıb, sənədlər imzalanıb və mən hesab edirəm ki, fürsət bu fürsət ola bilər Rusiya Azərbaycandakı imicini düzəltmək üçün və Azərbaycan ictimaiyyətinin narahatlıqlarını gidərmək üçün bu fürsətdən istifadə edib, məsələn, Arayik Arutunyanı Azərbaycana bir cinayətkar kimi təhvil verə bilər. Necə ki, biz Azərbaycan daxilində Rusiyanın axtardığı dəfələrlə Rusiya ərazisində cinayət əməli törətmiş və Azərbaycana müraciət edərək Rusiya hüquq mühafizə orqanları, onları istəyəndə biz cinayətkarları Rusiya təhvil vermişik. Rusiya dövlətini də bir daha ona çağırıram ki, haqqa, ədaləti və Azərbaycan xalqının haqlı davasına dəstək versin. Bu məsələdə Azərbaycan haqlıdır. İctimaiyyət nümayəndələri hesab edir ki, Arayik Arutunyan Moskvaya Şuşada aşkar edilən İskəndər M operativ taktiki raket kompleksinin detalları ətrafında anlaşılmaz qeyri-müəyyənlik fonunda yola düşüb. Həmçinin Rusiya kütləvi informasiya vasitələrində Azərbaycanın ünvanına insinuasiyalar kampaniyası genişlənir. İskəndər M raketi barədə bizim suallarımıza cavab verilməyincə Arayik Arutunyanın Moskvaya gəlməsi ilə bağlı vəziyyəti aydınlaşdırmaq zərurəti yaranır. Nə qədər də bu səfər şəxsi, özəl, fərdi adlandırılsa, nə qədər də onun keçirdiyi və yaxud keçirəcəyi görüşlər gizli saxlanılsa belə, bu bizim narahatlığımızı doğurur və bu da əsassız deyil. Mən Xankəndi sakini kimi iddətimi də gizlətmirəm və bunu da açıq şəkildə bildirirəm. Onsuz da Rusiya sülh məramlılarının Qarabağdakı fəaliyyəti müəyyən suallara yol açmışdı. Daha sonra siz bilirsiniz ki, Rusiya tərəfindən Ermənistana İskəndər M raketlərinin verilməsi bu sualları daha da artırmışdı və biz bununla bağlı da bizim həmkarlarımız Rusiya səfirliyinə yenə müraciət etmişdi, bəyanat ünvanlamışdı və biz o müraciətə, o suallarımıza cavab almadan yeni-yeni sualların meydana gəlməsi bizi təbii ki, narahat etməyə bilməz. Orada bugün müşahidə olunan odur ki, bir tərəfin, tərəflərdən birinin himayədarı kimi qismində bəzi addımlar atılır, bəzi hərəkətlər edilir.
Bunun adını qoyaq humanitar fəaliyyət. Yaxşı, bu humanitar fəaliyyətdirsə, o zaman mən Xankəndi sakini olaraq niyə o humanitar fəaliyyətdən kənarda qalmışam? İctimaiyyət nümayəndələri hesab edir ki, Kreml təcavüzkar separatizmdən əziyyət çəkən ölkə kimi Azərbaycanın ədalətli mövqeyini yaxşı başa düşməlidir. Ümid edirik ki, Rusiyanın Azərbaycandakı səfirliyi bu məsələyə aydınlıq gətirəcək və Azərbaycan ictimaiyyətinin suallarına cavab verəcək, deyə məlumatda bildirilir.